Sizə nə deyərək çağırırlar döyüşdə? Oğul, bana elə bir ki, mən hamısına deyirdim ki, məni öz adımdan çağırın. Amma Qarabağın Həcəri deyirdilər. Deyirdim, yox, elə öz adım hamısına yaxşıdır. Çünki qoy gələcəyə də mənim adım bir yadigar qalsın. Düzdür, Qarabağın Həcəri, Nigarı, Tomrisi, ondan sonra Xurşudbanın Atavan, biz onlardan örnəyik. Qoy məndən də bir örnək qalsın gələcək nəsillərimizə. Mən bunu istəyirəm. Mən bunu istəyirəm ki, qoy öz adımla tanısınlar məni. Birdən bir görürdüm ki, bir deyirdi Banu Çiçək, deyirdim, yox demə mənə elə. Mən öz adımla istəyirəm. Qoy məni uşaq tanısın. Oğul, hər qadın işi deyil, kişi xeylağının içində baş çıxadır. Mən sana deyim bir ana kimi. Qadın kişinin üzünə gülməz. Nə olar, ixtisasın Allah belə həkim yox, ministra var onun. Qadın gərək özünə aparmağı bacarsın. Birinci sən Azərbaycan qadınsan. Gərək sən öz hüququnu, öz yolunu, öz tərbiyəni, öz əxlaqını qoruyasan. İkinci də kişi xeylanın üzünə gülmək olmaz. Hələ bir dənə əskərimizin biri çıxıb deyə bilməz ki, mən o qadının yanında kitel soyunub, əl üzümü yumuşum. Yox. Biri-birinə deyirdi ki, həkim gəlir, özünü yığışdır. Bax, həmən o umutludan gətirdiyim Namiq adında yaralını təpiklə vurdum, yeşiyi qırdım, o şey tərəfini götürdüm əlimə. Nə var, nə var, nə demişdisə, mənim medsestram ağlayırdı. Dedim, Lüda, nə olub sana? Dedi ki, heç nə xətirmə deyirlər. Nə yemisən, turşulunma. Əlim belə tutduqcan çırptım, yerinə, mismarı yerinə. Axırda əlacı kəsildi, götürdü, dəmir stolu tutdu qavama. Belə ki, qoy dəmirə dəysin, bari əl ayağım qalın içindədir. Ondan da onun bir qızı, yoldaşının başı havalanmışdı. O qızı gətirdi, cəhbə bölgəsində onu biz saxladıq, onun qızı. Evdə bir qızı vardı, yoldaşının başı havalanmışdı. Onun qızını orada mən saxladım. Qızlara verdim, dedim, onu saxlayın, qoruyun bu uşağı. Döyüşdən çıxmışam ki, lül qanın içində. Getdiyimiz yerdə bax, böyrümlə, başımla əskər gedir, ortayına gedirəm. Nə idisə göydən top belədir. Baxdım ki, nə sağımda əskər var, nə solumda. Bu boyda ət parçası gəlib düşüb başıma. Gördüm, bura aşağı qan axır. Əlimi verilədim. Demə, əskərin parçası düşüb başıma. Buradan axıb ağzıma dolur qan. Elə bildim başım yaralanıb. Əlimi belə başıma atanda baxdım bir parça ət. Əskərim. Döyüş vaxtı ən ağır yaralı sizin üçün kim olub, necə olub? Döyüş vaxtı yaralımın hamısı ağır olub. O deyirəm ki, ha boğazından buradan güllə dəydi. Bax, ən ağır yaralım olub, adlar yadımda qalmır, onlar çox məntək. Sonra şəhidim çox olub. Məsələn, girmişik o deyil, qazancıya, qazancıda xeylaq şəhid oldu. Mən gələndən sonra da qan itirmədən ölüb çox. Mən yaralandım, çıxdım ya, qalan hamısı qan itirmədən ölüb. Sonra rəhmətli Məmməd müəllimin səsinə qayıtdım mən belə çönəndə, kürəyimlə dəydi axırıncı güllə. Ki, mənə kömək elə, məni vurdular da, mən ona kömək eləyəmədim. Sonra işitdim ki, Məmməd müəllim rəhmətə gedir. Ağır yaralıları, yaralanan hamısı ağır olur. O yaralılarımız var, onlara mən şəhid deyirəm. Onlar şəhid. Çünki özümdən götürürəm. Bu saatlarım ermənin gülləsini mən özümdə gəzdirirəm. Erməni yox, niyə qeyrin gülləsini, niyə qeyr vurdu məni? Mən özüm şəhidəm. Bax, mənim adıma gəzən şəhid deyirlər. El olub ki, rəhmətli ki, o adlarını da deyirəm, ürəyim də ağrıyır. Rafiq vardı, zabit idi. Onu ermənilər tutdular, çığırda-çığırda uşağın başını kəsdilər, 5 günü də toy eləmişdi. Komandirlə dalaşdım, dedim mən onun meydini orada qoymayacaq. Getdim tənəyin arası ilə sürünə-sürünə kökərtmə də kəsmişdilər. Sarcalıda kökətmə vardı orada. Səsini işitmişdi. Səsini işitirdim. Yolun altında biz idi, orada üstündə də onlar. Sürünə-sürünə getdim onun, tutdum əyağından, sürüdüm tənəyin arasından. Sürüyə-sürüyə gətirdim, baş kəsilmiş.
gətirdim, amma başı tapmadım. Ermənilər də zapravka eləyirdi, tankların zapravka eləyirdilər. Gətirdim, onun üstündə komandirlə dalaşmışdım ki, mən onu meydan orada qoymayacağım. Gətirdim, komandir uşaqlar çıxdı ki, gətirmişəm. Ayağı yalındı, kənəyin arasını tək başına sürüdüm, onu gətirdim. Üç gün onu indi Ağdamda tikilən icranın yerində ağaçlıqdır. Orada üç gün onun qarolunda durmuşam. Ağcabəddinin qəbir sandığına getmişəm, mollalar yığmışam. Gecə orada yudurtmuşam, ona bir baş düzətmişəm. Qoyub kutuya gətirmişəm qapılarını. Xanımı çıxıb, beş gün toy eləmiş oğlan nə olar? Xanımı çıxıb, leytinantıdır. Anası çıxıb, atası çıxıb. Ondan sonra təhvil vermişik, gəlib kökətmənin heyvandan da çox kasıbdılar. Kökətmənin heyvandan da birini tutub, göndərmişik ki, eysanı versinlər. Pol yığıb göndərmişim, çox kasıbdılar. Sonra onun başını ermənini geri verib, geri basıb. Onun başını tankı sürüflər, düşüb qalıb altında. Onu bir-bir mən dənliyib, balaca kutu düzətdirib içinə qoyub, aparıb baş tərəfindən salmışam ora gecəykən. Ki onun başı özündə olsun. Gecəykən aparıb qəbir sandıqda qəbir qazı saldırmışam ora. Ki qoy qalsın öz yanında. Axırıncı dəfə getdim, vertolyotla getdim, düşdüm Umudluda, mühasirədə qaldım uşaqlarla. 35 uşaq. 35 idi, yoxsa 36 idi, bilmirəm, belə bir nəfər, üç nəfərimiz itkili düşdü, qar uçqununa düşdü, çıxanda. Ləqəbi arkadaşdı, Rəcəvov, Fəxrəddin, bizim üstümüzdə getmişdi, komandir. Əhbər müəllim, Əhbər müəllim bizim kəşfiyyatın komandiri idi. Biz orada mühasirədə idik, demək, haradasa bir ay, 20 neçə gün qaldıq mühasirədə. Bizdən daha əllərini üzmüşdülər, mən gəldim ki, mağama var qurublar. Gəlib deyiblər ki, uşaqlara bəs anağızın başını kəsib erməni aparıq, daha gəlməyəcək. Mühasirədə qalmışdıq, amma da başımı kəsməmişdilər, sağdım. Keçdim içəri, məni görəndə hamı şoka düşdü. Mənim böyük qızımın dodağı bax buradan partlayıb o vaxt. Elə heylə də qalıb. Bir bəd xəbər eşitdən kimi dodağı buradan partlayıb. Mühasirədə nə yiyirdiniz, nə içirdiniz? Qarın içində necə yiyirdiniz? Bax, gör nə deyirəm, suyumuz yox idi, su götürə bilmirdik. Çörək qutarmışdı. Bir dəfə gördüm, qapı döyülür, pəncərədən aşmırdım. Komandir demişdi ki, aşma, birdən satqın zad olar. Onlardan umuddu kəndi qarışıqdı o şeylə. Deyirdi, aşma, baxmayıncan, adamı tanımayıncan, qapını aşma. Baxdım ki, bir aş düzən ət gətirib biri. Adı Akif idi, dedim, Akif, o nədir elə? Pəncərəni açdım belə. Dedi ki, xanım, at ətidir, atı kəsib ət gətirmişəm. Köy qazana qaynasın, yiyin. Dedim, apar onu, ver uşaqlar qaynatsın, yesin, mən yox. Mən yemirəm. Şey keçəndə, Umudlunu kəlbəcər açanda uşaqlar yanlarında gedən tulanı vurub, onun hərəsi bir tikə ətini damova şaşqı ilə qızdırıb, yeyib keçib. Bizim heylə pis günlərimiz olub. Qarı doldururduq, çayniyə gətirib orada qaynadırdıq. Heç qənd yox idi çay içməyə. Qaynadırdıq, suyu qaynamış. Deyirdim, qaynadığın için ki, heç olmasa dizinteriya zad olmasın, qarın ağrısı verməsin sizə. Kətdə qoyub getmişdi camart, məsələn, töx, cücə, nə bilim, hamı qaçmışdı, yığın mertalyota yola salmışdı, biz qalmışdıq. Ta oradan yerdəki o son kələmə qədər istifadə olundu hamısı. Rəhmətli Mirzəyev gedib Qiyaslı kəndində saxlayıb, öz sənətlərinin arasından sənət çıxardı, çörək alıb istidi çörək. Arasını peynir qoyub, yedirdik, ki qızım, ye, dura biləsən, yoldaşlarının yanına qayıda biləsən. Belə-belə haqqı hesablar olub, ay o. Umudlunu da heylə saxladıq, axırda köməkdən də biz mühasirədə idik. Maskalatına çıxıldı oradan, oradan elə belə çıxılmadı. Çünki camahtı yığıb yola salmışdıq, oradan... Bax, Ağdamın rəisi elə Umudludan idi, Elçin müəllim. Onun əmsi oğlu vardı, Talih. Elə mən onun maşını ilə gedib gəlirdim aranı. Evinin postları onun maşını ilə gedib gəlirdim. Axırda o maşını elə xodda qoyduq, şumun içində çıxdıq.
Qarabağlarında bu saatda yaşayır. Uşağın gözünün, deyəsən, onun biri yoxdur, gözünün birini vurublar. Dedi ki, həkim, cibində saqqız yoxdur, dedim var. Dedi, tak dönü üstümüzə gəlir, görürüm, gəlir. Dalıncanda qoşun gəlir, həmən günü. Olar mı bana bir dənə saqqız verəsən? Dedim, ol. Çıxartdım cibimdən bir dənə, atdı ağzına qrantamiyotu qoydu içində. Nə dər uşaq nişan aldı, vurdusa, o qrantamiyot düz onun puşkasından girdi içəri. Girdi, darmadağın elədi. Ondan sonra dedi, avtomatını ver bana. Avtomatı verdim. Bir dənə daha əskərin birini belə qoymadır əl keçdi. Vurduqca tullandı, yüyə düşdü yer. Elə bir ki, cücə qırır. Bax, elə o uşaq elə bir qəhrəmanlıq elədi orada. Sağdı indi, hə? Sağdı, deyəsən, amma gözünün biri şey olub. Sağdı. Hə, bax, qəhrəmanlıq onun kimi uşaqlara yaraşır. Çünki mən gözümlə gördüyümü deyirəm, oğul. Mən bir danışan kitabım. Bugün olan texnikanın biri bizdə o vaxtı olsaydı, erməni bizdən bir qarış belə, rus bizdən bir qarış belə torpaq ala bilməzdi. Çünki o vaxtı elə qəhrəman oğullar vardı ki, bir dənəsi ondan erməniyə rusa bəsidir. Bu müharibədir. Müharibənin çox sərt izləri var, qanunları var. Bax, ordumuzu belə qurmuşuq. İndi Allaha şükür. Çox şükür, çox sevinirəm. Ordumuzun belə mükəmməl olmağına, belə yığışmağına, belə şanlı ordu yaratmağa çox sevinirəm. Çox həddindən artıq. İnan, hər dəfə o qırıcılar görəndə min dəfə deyirəm ki, o dəmirlərinə qurban olun. Bax, o tanklara deyirəm, qurban olun sizin o təkərləriniz, o dəmirlərinizə. Niyə? Onun o qədər qoxutduğunu çəkmişik. O vaxt mən müharibəyə gedəndə mənim 4 balam vardı, 4 uşağım vardı. Oğlum, hələ oğlum, bu boydaydı, balacaydı. Oğlumu sinəmdən itəliyib getmişəm, anama vermişəm. Demişəm, ana, sən evdəsən, uşaqlar da yanındadır. Sən uşaqlara baxarsan, amma mən oradakıların anaları yanında deyil. Mən onlara ana olmalıyam, mən onlara baxmalıyam. Mən onlar üçün anabacı getmişəm, heç o tibb içindən əlavə. Hansı harda yaralanır orada, öz qanımı belə çəkib əskərə vurmuşam ki, qayıtsın bunun anası yolun gözləyir. Bizim oğlanlarımız var ki, dəmir yiyən, bizim oğlanlarımız var. Bir dənə o qəhrəman oğlumuz, mübariz kimi oğlanlarımız olur. Ondan yeni, bax, o polkovniklər şəhid oldu. Onlar kimi oğlanlarımız var. Polat Haşimov kimi oğlanlarımız var. Adları yadımda qalmır. Allah rəhmət eləsin hamısını. Bu saat oğlanlarımız var, cilov gəmir. Elə olurmu ki, bu yuxularınıza girsin günün bu gündə, həmin o döyüşlər, o ağır günlər? Yuxu nədir? Deyilən ki, hansı gecə olub ki, çığırıb qalmayasam. Həməşə özüm orada hiss eləmişəm. Hər gecə gözümə yuxu gedəndə özümü həmişə orada hiss eləmişəm. Çünki mən öz qanımı öz torpağıma çiləmişəm. Öz qanımı öz torpağıma çiləmişəm. Mən anama dedim, məni gətdilər, qoydular şeydə, vağzalda yerə. Namiq çox əziyyət çəkdi məni gətirəndə. Çünki avtomatların üstə məni götürdülər, Sırxəvəndə qaldırdılar qazancıdan, oradan yendirdilər aşağı. Bir oğaz gəldi, yolda qırıldı, mən də ağır yaralı, dalaq yox, ciyar yox, nəfəs alamıram, boğuluram. Gətirdilər məni, şeydə qoydular, o var indi, danışdırıblar, vurublar indi, televiziyada da vermişik, bu telefonda da var, verəcəm, baxasız. Qoydular yerə, vağzala. Orada iğnə vurdular, rəhmətlik Seyid ağa danışdırdı məni. Dedi ki, indiki qızlarımıza nə deyə bilərsən? Nədir sənin tövsiyən? Dedim ki, mən istəyərdim ki, qızlarımız mənim yolumu davam eləsin. Bir də o səngərdə qana axan oğlanları qoymasınlar ölə. Vətənimizi verməsinlər. Demişəm, ondan sonra götürüblər. Vaqon gedə-gedə əməliyyat eləyiblər mənə. Mən pul üçün getməmişəm, ha. Mən ev üçün getməmiş, amma mən sizin kimi oğlanlar məhv olmasın deyin getmişəm. Yönümü tutub prezidentimə deyirəm, Ali baş komandanım, nə vaxtı səfərbəri eləsən, nə vaxtı çağırış göndərsən, mən həməşəki kimi sumkamla, beşmişovla hazıram, yenə də gedəcəm, əlimdən gələni eləyəcəm. Nə işlə məşğulsuz ana?
Valla işim yoktu. Ama iş olsa, elə bir ki, mən gözəl tip mütəxəssisiyəm. Ama diplomum qalıb orada. Veşmiş oğlumu da götürmüşdüm. Orada yaralananda elə veşmiş oğlu zaddı qalıb. Sumkamı götürüblər, veşmiş oğlum qalıb. Hə, onda getdim tələb eləyəm, dedilər Şuşa işğal altındadır. Buradan biz verə bilmərik, nə bilim, belə heylə. Siz aran bitirmişsiniz? Şuşa tip texnikumu qutarmışam. Gözəl əl qabiliyyətim var. Məsəl, iynə vurmaqdır, sistem köçürməkdir. İnanırsan, gecə saat 3-də mən iş pişqanı çəkiblər, ondan sistem vurmuşum. Heylə mütəxəssisəm. Mən prezidentimi də sevirəm. Onun yoldaşı Mehriban xanımı da sevirəm. Ona görə ki, Allah onlara dəyməsin. Yenə onlar bizim adımıza bizim aynı pensiya verir, dolandırır. Biz sizin haqqınızı heç vaxt unudamadık. Oğul halalınız olsun. Oğul halalınız olsun. Sizin kimlər o qədər analar var, tanımadınız. Canı dildən deyirəm. Könül xoşluğu ilə deyirəm. Nə qədər əziyyət çəkmişəm sənin kimi əsgərlərə. Hamısı halal xoş olsun. Hamısı halal xoş olsun. Mən öz qanımı, öz torpağımı da halal eləyirəm. Bəlkə öldüm, buralarda qaldım, getmədim. Ama məni amanat versinlər, aparıb öz torpağımda bastırsın. Bu istəyirəm.